Salamlar, salamlar, hamınızı salamlayıram. YouTube kanalıma xoş gəldiniz, səfalar gətirdiniz. Bugün nəhayət ki, mən vlog çəkəcəm. Bir günümü sizin üçün YouTube-da vloglayacam. Artıq uşaqları bağçaya qoymuşam və azadam. İndi səhər yeməyini yiyəcəm, çox acam. Bunların hamısını sizinlə bölüşəcəm. Daha sonra işlərim var, onları həll eləməyə gedəcəm və bunların hamısını sizinlə birlikdə eləyəcəm. İlk olaraq limonlu suyumu içirəm. Limonlu su orqanizmə həddindən artıq çox xeyirləri var qızlar. Və məsləhət görürəm ki, əgər arıqlama prosesində ümumiyyətlə sağlam yaşamaq, sağlam qidalanmaq istəyirsinizsə, səhər ac qarına bir stakan otaq temperaturunda olan suya 1-2 dilim limon doğrayın və onu için yavaş-yavaş, daha sonra isə səhər yeməyiniz. Səhər yeməyim də belə bu olacaq mənim. Bu Eti Formun belə suxariləri var, qara çörəyin suxariləridir bunlar. Dietik hesab olunur. Mən 2 dilim yeyirəm, üzərində isə pomidor belə halqa-halqa doğrayacağım. Bu mənim səhər yeməyimdir. Çox təəssüf olsun ki, bu mənim tez acıdacaq. Mən yeyirəm bunu və tez acıyıram, amma yenə də başqa heç yoxdur. Çıxdım evdən, gedirəm inşaatçılara, yəni o Tutti Parfum Cosmetics mağazasına. Təbii ki, amma baxır, təbii ki, özünü çəkən bir qız. Və gözüm çox yaşarır. Gözüm, maskaram da yayılıb. Bilmirəm niyə, bütün dolur gözümün içinə. Gəlmişəm, istəyirəm pastelədən dodaq boyası alım, bu rəngi istəyirəm, kərpic rəngi, bir də Fit Metanol kremi aldım özümə, düzdür bu quru dərlər üçündür, amma ki, aldım da, daha doğrusu yağlı dərlər üçündür, amma aldım yoxlamaq üçün. Burada Fit Me konsilirlər də var, Age Rewind də var, Age Rewind artıq məndə var, istifadə edirəm, ona görə istəyirəm Fit Me götürürüm. Fit Me aldım qızlar, ümumiyyətlə Maybelline-in bu seriyası ki var, Super Stay. Çox məsləhət görürəm sizə, çox gözəldir, çox qalıcıdır, mən bu rəngini aldım. Parfümlərdə 50% indirim var hal-hazırda. Mən indi baxacam, görəcəm hansı mənə uyğundursa seçim etməyə çalışacaq. Pastelin highlighterını mənə Satıcı xanım məsləhət görür. İstəyirəm sizə pigmentasiyasını göstərim. Pigmentasiyası çox gözəldir. İndi swatchını göstərəcəm sizə. Çox gözəldir. İçində zərlər yoxdur. Yəni, mən çox bəyəndim. Neçədir bu? 9 manat 10 qəpik. Alışverişimizi elədik. Mikayəl də burada istirahətdədir. Sağ olsunlar, Mikayəla baxdılar. Biz rahat-rahat alışveriş elədik bacıyla. Fəvarələr meydanına, orada yemək yiyəcəyik, biraz mağazaları gəzəcəyik bacımla və Mikayılla birlikdə. Belə. Yeni aldığım dodaq boyasını sürtdüm, yoxladım. Rəngi belədir. Xoşuma gəldi. Nə almışam onların hamısını sizinlə evdə bölüşəcəm, paylaşacam. Özüm nasıl deyil, saçlarımı tökəndə və belə halqa sırğalar taxanda özümü qaraçılara oxşayıram. Aldıqlarımı göstərmək istəyirəm. Bu çəkdir.
Göstər, qiymətlərini deyəcəm sizə. Bu da aldıqlarımdır. İlk öncə Kalistarın belə bir maskasını aldım. Bu maskanı mən Lalə Əhmədovada görmüşdüm. Ehlaliyyətdə, bilməm, izləyirsiniz ya yox. O çox bəyənirdi. Ona görə mən də aldım. 38 manata aldım bu maskanı. Daha sonra Maybelline Fit Me tonal kremlərində indirim var idi. 10 manata düşmüşdüm. Bu əslində yağlı və qarışıq dərlər üçün nəzərdə tutulan bir tonal kremdir, amma Mərvə öz kaynaq bunu çox bəyəndi, tərif elədi ki, Mərvə üzdəki məsamələri çox gözəl örtür. Üstündə gördüyünüz kimi poreless yazılıb, yəni poraları, məsamələri itirir. Bunu 10 manata aldım. Daha sonra çoxdan da istəyirdim və yenə Mərvənin məsləhəti ilə Maybelline-dən Fit Me Concealer aldım. Bunun qiyməti isə 11 manat 90 qəpik idi. Çoxdan da istədiyim dodaq boyasını nəhayət ki aldım, bu rəngini seçdim. O biri rənglərini də almağı düşünürəm. Həddindən artıq qalıcıdır, çox məsləhət görürəm sizə. Yəni ki, qalıcı bir dodaq boyası axtarırsınızsa, və mən deyərdim ki, məndə demək olar ki, əksər markaların mat dodaq boyaları var. İndi Kylie-ni çıxmaq şərti ilə Kylie dodaq boyam yoxdur. Colourpop-dur, NYX-dir, Huda Beauty-dir və digər dodaq boyaları var. Onların içərisində demək olar ki, ən, amma ən qalıcı dodaq boyasıdır bu. Məncə bir test eləyin, yoxlayın, dəyər mütləq. Məsləhət görürəm sizə. Swatch-u da getməyib əlimdən gördüyünüz kimi. Bunun qiyməti 23 manat idi. Daha sonra Golden Rose-un belə Metals seriyası var. Mən bunu birinci dəfədir görürdüm Bakıda. Bilirdim ki, Türkiyədə artıq satışda var. İndi bunun swatch-ını göstərəcəm. Gördüyünüz kimi bu Golden Rose-un swatch-udur. Golden Rose-u neçəyə almışam, onu da deyim sizə. 3 manat 80 qəpiyə almışam. Daha sonra mənim çox sevdiyim bir bloger var. Həm də vizajistdir. Türk bir blogerdir, vizajistdir. Ezgi Fındıq. Bilmirəm, tanıyırsınız ya yox. Əgər tanımırsınızsa, mütləq izləyin. Çox gözəl videolar çəkir, makyaj videoları və demək olar ki, öyrədici videolardır. Onun çox təriflədiyi, çox sevə-sevə istifadə elədiyi pastelin 37 nömrə mat dodaq boyasını aldım. Bunun rəngi, aça bilsəm indi. Bunun rəngi belədir qızlar, kərpiç rəngidir. Yəni, qəhvəyi, kərpiç rəngi qarşılığı çox gözəl, çox, həddən artıq çox bəyəndim. Doğrudan da Ezginin təriflədiyi qədər var imiş. Makyajlarımda mütləq görəcək. Sonra belə bir şampun aldım. Natura Siberica markasından. Çox, çox, çox bəyədirəm bu şampunları. Bilirsiniz ki, bu şampunların tərkibində silikon, parafen yoxdur. Tərkibi çox təmizdir. Və saçlara çox gözəl təsir eləyir. Çox gözəl eləyir saçları. Bunu isə mən 10 manata aldım. Digər mağazalarla müqayisədə Tutti-də qiymətlər daha münasibdir bu markanın şampun və balzamlarına. Bu qədər qızlar, aldıqlarım bu qədər idi Tutti-dən. Qızlar, videomu bura qədər izlədiyiniz üçün sizə çox-çox-çox təşəkkürlər. Kanalıma abunə olmamışsınızsa, mütləq abunə olun. Əgər videonu bəyəndinizsə, like düyməsini sıxmağı unutmayın. Növbəti və maraqlı videolarda görüşərik. Sağ olun.